Yaxşı eləyir, yaxşı eləyir. Qam, qam, qumdan. Oy, qulağımı çox. Oy, nə edir lan sən? Qulağımı çox. Qulağımı çox. Silsələdir. Qazlı o qaz, qazlı. Qazlı. Vətəndaş polis qarşıdurmasıdır və polis vətəndaşları zərərsizləşdirmək üçün göz yaşartıcı qazlardan istifadə edir. Nə idi bu qazdı? Gaz idi o. Süper gazı. Polis daxili qoşunlar aksiyaya çıxan əhalini vətəndaşları zərərsizləşdirmək üçün qazdan istifadə edir. Təsirli qazdı və hazırda nəfəs boğucu. Nəfəs boğun. Qaç, qaç, qaç. Oy, bu nə? Ara baxdıq, lə. Ara baxdıq. Nə qaz idi o? Nə bilim, hə? Hasiləm görünədir, bu nə? Bağla pəncərələri, pəncərələri bağlayın. Nə qaz idi o? Gəli çatır övcə. Ay, bilə, ay, bunlar. Qaz bizə də təsir edib. Gözlərsiz qazdı.